Şirvan şəhərində elə bir sponsoru yoxdur ki, çıxa, deyə ki, mən sənin arxanda dayanmışam, bütün yarışlarında sponsorunam, bütün maddi, mənəvi dəstəyi verəcəm. Əfsuslar olsun ki, o adam hələ ki tapılmır. Ümid edirəm ki, Şirvanda olmasa da başqa rayonda bax bu gəncimizə sahib çıxan və belə gənclərimizə, onun timsalında olan gənclərimizə sahib çıxan bir sponsorlar tapılacaq.